Diqqət, pensiyaçılara mühüm xəbər. Bu tarixə qədər dəyişikliklər olacaq. Videoya keçməzdən əvvəl kanala abunə olmağı və bildirimləri açmağı unutmayın. Mövzu haqqında sual və fikirlərinizi rəylər qismində bildirə bilərsiniz. 2017-ci ildən Azərbaycanda pensiyaçıların sayında azalma müşahidə edilir. 5 il əvvəl ölkəmizdə 1.315 milyon pensiyaçı olduğu halda onların sayı 2021-ci ilin yanvarın 1-də 1.229 milyona inib. 2021-ci il aprelin 1-də isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunda 1.22 milyon pensiyaçı qeydiyyata alınıb. Müqayisə edirik ki, 2017-ci ildən indiyə qədər pensiyaçıların sayı 95 min nəfər və ya 7.22% azalıb. Azalma nəticəsində pensiyaçıların ölkə əhalisinə nisbəti 13.4%-dən 12.2%-ə qədər geriləyib. Bəs pensiyaçıların sayında azalma nə ilə bağlıdır və azalma dinamikası hansı tarixə qədər davam edəcək? Pensiyaçıların sayında azalma daha çox əmək pensiyaçıları haqqında qanuna edilən dəyişikliklə bağlıdır. 2017-ci ildən tətbiq edilən yeni qaydalara görə Azərbaycanda pensiyaya çıxma yaşı artırılıb və həm kişilər, həm də qadınlar üçün pensiya yaşı 65-ə qaldırılıb. Bu müddətdə mərhələli şəkildə tətbiq olunur. Kişilər üçün nəzərdə tutulan yaş həddi 2017-ci il yanvarın 1-dən başlayaraq 2021-ci il yanvarın 1-nə dək, qadınların yaş həddi isə 2017-ci il yanvarın 1-dən başlayaraq 2026-cı ilin 2-ci yarısına qədər hər il 6 ay artırılır. Artıq kişilərin hamısı 65 yaşında pensiyaya çıxır, qadınlar isə hazırda 62 yaşda pensiyaya çıxır və qadınların pensiyaya çıxma yaşı 65-ə 2026-cı il iyunun 1-də çatacaq.